Sen hiç bilirsen sen özünü buradan atandan sonra. Sen hala neler gözlüyor? Ne gözlüyor? Hengamedi. O kadar xer çıkacak. Mescidde yığılmağın. İstir kafir. İndi kafen çınak tapılmır. Molla pulu, qəbir pulu. Yan yorasını çatmak. Bunlar hamısı puldu, pul. Bir tane qəbir 6-7 min diye bu saat. Hele bu qəbrin yan yörəsi, üstünün yazısı, ayın tarixi, ay atacan bizi ara koyup gitmişsin. 15 binle kurtara bilmeyeceksin. Düş aşağı. Hele üçü, yedisi, cümə akşamları. Ət lazım olacak, yağ lazım olacak. Düyü, çay, qənd, prakattan palatka, qab-qacaq, stol, stul. Elə bilirsən ölmək asan məsələdir. Odur ki, canım gözüm, qoy sənə kömək eləyim. Yavaş yavaş düş aşağı, aləni pis vəziyyətə salma. Gəl özüm, gəl, qoy sənə kömək eləyim. Hələ qırxı deməmişsən, yadından çıxır. Ay, sağ ol, görürsən? Gəl qardaş, gəl, yavaş yavaş darıxma. Adam kimi gün görməyən canım